Aşkıdınan bomba vloguna hər birimiz xoş gəlmişsiniz. Bu video həqiqətən çox bomba olacaq, çox peçat bir vlog olacaq həqiqətən. Əvvəlcədən deyim ki, videoya like atmağı, kanala aşağıdan abunə olub, zınqırovu açmağı unutmayın. Bir də buradan Instagram səhifəm çıxacaq. Zəhmət olmasa Instagramıma da follow atmağı unutmayın, sizdən xahiş edirəm. Sizdən bu 4 şey eləməyiniz həqiqətən xahiş edirəm. Birincisi kanala abunə olmuşsunuz, ikincisi zınqırovu açırsınız. Üçüncüsü videoya like atırsınız, dördüncüsü də ki buradakı Instagram'a follow atırsınız. Sizdən bu layiqətən çox çox xahiş edirəm. Siz bunları eləyənə qədər mən burada gözləyin. Yəqin ki eləmişsiniz, eləyənlər hər biriniz ürəksiz təşəkkür edirəm. Çox sağ ol deyirəm, eləməyənlər də sizin də canınız sağ olsun. Nəysə, keçəyik vloga. Bir də onu deməyi unutmuşam ki, bu videonun ən çox yorum yazanın adını və ən çox like alan yorumun sahibinin adını gələn videoda deyəcəm. Bu şanssız adam siz de olabilirsiniz. Ona göre çekin yorumlara. Biz çekildik videomuzu. Nə videosu çəkəcəyim haqqında fikirləşərəm. Bir neçə dəqiqə fikirləşdikdən sonra gerçək həyatda Among Us videosu çəkmək ağlıma gəlir. Şaladıma bu qabın içində 5 dənə krimmet, bir dənə də imposter var. Oyunu yəqin ki, hamınız bilirsiniz. Atıram, atıram ki, mən açıq keçirdim. Götürün. Götürün də. Götürün də. Götürün, attım, götürə bilərsiniz. Nəsə, götürməsiniz, götürməyin, birazdan götürərsiniz. Mən kameranı götürüm. Kamerayı göstərim nə olduğumu. Sizdə o son üstündə 5 dənə GoPro var, hərəsini götürərsiniz. Baxın, yandan sizə gizlində göstərim, nə ya? Krimmetəm, yəni ki, heç nə olmaq. Birinci görəvim 3 maska taxtı, gəlin taxaq. Birinci görəvi, yəni ki, gördüyünüz kimi tamamladıq. İndi gedək o bir görəvlərimizə eləməyə. Ölü var. Yəni ki, dostlar, hal-hazırda toplanmışıq, görək qatili tapa biləcəyimi. 5 krimmeytdən aramızda yalnızca 4 krimmeyt qaldı. İndi hər özünü müdafiə eləsin, mən burada 3 maska tax görəvimi yerinə yetirirdim. Sən nə inirdin bəs? Sən nə inirdin? Mən nəsə, dostlar, qabağımdakından şübhələrəm. Nə inədiyin demək çünki. Sən nə inirdin bəs? Dostlar, yəni mən hal-hazırda hamısından şübhələrəm, heç kim bir kəlmə deyir. Rəb, nə inirdin? Sən nə inirdin? Danışında, dinində, nə oldu? Tək oynayıram mən burada bəyəm. 5 nəfərsiz birimiz danışında. Yaxşı, biri ölüb, 4 nəfərsiz danışında birimiz nə olar? Deməli, dostlar, vlogun bu hissəsində sizlərə bir şey göstərmək istəyərdim ki, bildiyiniz kimi mənim bir itim var, topuşdu yəni ki. Onun o günlərdə bir qorxusunu kəşf elədim. Həqiqətən oyuncaqlardan, oyuncaq deyəndə, yəni kuklalardan çox pis qorxur. Yəni ki, həqiqətən çox pis qorxur da. İndi bunu da sizlərə video olaraq göstərmək istədim. Birinci olaraq topuşa bunu göstərəcəm yəni ki. Belə bir kukladır. Yəni, ən az qorxduğu oyuncaqdan, ən az qorxduğu səviyyədən, ən üst səviyyəyə doğru indi sizlərə göstərəcəm. Hamçinin topuşa da elə göstərəcəm. Ən az qorxduğu budur. Ortalama qorxduğu budur. Yəni ki, bunun əlində gördüyümüz kimi belə bir knopka var. Buna basanda mahnı oxumağa başlayır. Hamçinin yerdə gəzir.
Düzdür, çöldə yerdə gəzmir, amma yenə də yəni ondan da qorxur orta səviyyədə. Ən çox qorxduğu isə öz nəslindən olan bir itdir. Yəni ki, bu itdən həqiqətən çox pis qorxur. Bunu gördüyünüz kimi burada bir daxılı var. Qapı yatanda ora mahnı oxumağa başlayır. Belə bir də 20 qapı var. Bunu indi bura atacam onun gözləri qabağında. Həqiqətən çox pis qorxacaq və bunu da sizlərə göstərmək istədim. Nəsə, vaxt itirmədən keçək videomuza. Yəni ki, gördüyünüz kimi oradan da bir kamera çəkəcək. İndi qapını açaq, onsuz da qapını açaq. Açan kimi gəlir. Bəli, qapını açdıq. İndi bu kamera ilə çəkəcək. Gəlməyin. Və biz də qabağına çıxacaq. Topuş, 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 topuş. Topuş, yəni gəldi, baxın, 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 hal-hazırda. O, qoxmur. O, qoxmur. Topuş. Onu da gətirək, o bir oyuncağı göstərək. Baba, indi o bir soyunları göstərək. Baba, baba, necə qorxur, ay Allah, ay Allah, ay Allah, necə qorxur. Tez gedim dalınca. Baba, baba, necə qorxur, ay Allah, ay Allah, ay Allah, necə qorxur. Tez gedim dalınca. Ya, baxın, gördüyümüz kimi necə qorxur. Gördüyümüz kimi çox pis qorxur, yəni ki. Topuş qorxdun sən, topuş. Topuş qorxdun bundan sən, topuş. Qorxdun sən, qorxdun sən. Ya, indi fanarı yandırmışam deyə gözləri pisdişə bilər. Ya, baxın, qorxdun, bax işte, bax işte, bax işte, bax işte. Sən mən çox istəyirəm, topuş. Sən mən çox istəyirəm, topuş. Sən mən çox istəyirəm. İndi gedək hələ başına gələcəklərdən xəbərsizdir. Yəni, baxın, gördüyünüz kimi, hal-hazırda sonuncu oyuncağı da qoymuşam ora. Hal-hazırda qapını açacağım. Biraz baxışsınlar. İndi, hələ baxmır. Hələ, indi kəşf elədi. İndi baxırıq, yəni qorxusuna baxın. Aa, niyə səs çıxmadı? Bir dənə nə yaxşı yedək gətirmişəm. Bundan da qorxur yəni ki. Topuş, topuş, topuş. Topuş, topuş, topuş. Baba, topuş. Topuş, bax, bax. Baba, topuş, bax. O, qorxmur. Aa, nəsə tapdı yəni. Yəni, bir dənə də yoxdur, ya, nəsə çox qorxmadı. Səsi nədənsə zəif çıxır, bunun. Hansı şirindi yorumlara yaz. Nəsə, dostlar, bundan çox qorxmadı. Vlogumuzun da burada sonuna gəldik. Mənim fikrimcə həqiqətən çox maraqlı bir vlog alındı. Vlogun əvvəlində ümid edirəm ki, videoya like atıb kanala abunə olmuşsunuz. Eləməyənlər zəhmət olmasa eləsin. Videoya like atıb kanala abunə olun. Sizdən xahiş edirəm. Bir də ki, buradan şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allah şəfa versin. Çünki biz burada belə rahat yaşamağımıza həqiqətən onlara borcluyuq. Bunun əsas səbəbkarı onlardır. Şəhidlərimizə Allahdan rəhmət deyib, qazilərimizə Allahdan şəfa diləyirəm. Vlogumuz bu qədərdir. Sağ olun, salamat qalın.